Hardan da insanda bu qəddarlıq, bu kinki durət, ya şeyh? Zülmətdəndir, Zeyd. Bətnindəki zülmətdəndir hamısı. Bəs nə dağıda bilər o zülməti? Eytiqat. İdrak və eytiqat. Demək, eytiqatdadır xilasımız? Demək, ancaq eytiqat sayəsində gözəl və uca oluruq? Yox, idrakdan ayırma eytiqadı. Dərk olunmayan eytiqadın qulluğunda insan yalançı, riyakar və saxtakar olur. Ürək və gözəllik zülmətə düşür. Bədəndə nəfs qalır, dünya malına həris, yırtıcı nəfs. Çox uzun və işgəncəli kamilləşmə yolu keçməlidir insan ki, zülmət içində ürəyini tapıb özünü dərk eləsin. Xaliqi görmürük, biz görmədiyimizlə işimiz yoxdur. Onun yaratdığını dərk eləməliyik. Gördüyümüz dünyanı, özümüzü dərk eləməliyik. Gördüyümüz dünyanı və özümüzü. Ömür çatarmı buna, şeyh? Vaxt qorxutmasın səni. Bu kitablar, qədim Yunanlar, Ərəb və Azərbaycan hikmətləri dadına çatar. Amma elə ki, özünü dərk elədin, başqalarına da əl uzat, yoxsa heç vaxt rahatlıq tapa bilməzsən. Kamil insan öz mühitində qeyri-kamilliklə toqquşduqca, məhbəsdə məhbusdan da çox əzab çəkir. Kim qulaq asar mənə? Uca və gözəl olan nə varsa, cəmaat əfsanə bilir hamısın, ya şeyh? Məhbus da məhbəsin divarını deşəndə, zərrə-zərrə qoparır daşı. Özün işığa çıxsan, başqasına da ispat eləməlisən ki, idrak işığı sönməzdir. Eytiqat ver adamlara ki, bir nəfərin kamilliyi də ədalətə xidmətdir. Necə, cəmi yer üzümdə ədalətə xidmət? Bu ki, peyğəmbər nəsibidir, ya şeyh?